Birdən üç alma düşdü. Biri sənin, biri nağla qulaq asanın, biri də mənim bu cırtdan balamın. Daha geçdi, yat. Ay nənə, nə olar? Bir nağıl da de. Ömrüm günüm, yat daha. Hamısını indi desəm, nağıl qalmaz sabaha. Can nənə, de birini də. Ağrınalım, sözə bax. Evimizdə səndən savay gör heç varmı bir oyaq? Gecə keçib, ev soyuyub, pənir gəlmir ocaqdan. Taxt üstündə məstan pişik, odur yatıb bayaqdan. Ört üstünü, dərdim mənə, bax, eşikdə yel əsir. Qar yağırmı? Elə yağır, sazaq qılınc tək kəsir. Belə yağsa, qar sübhəcən yolu izi örtəcək, kipriklərin lap quruşub, cırtdan bala, yat daha. Nənə yığır düyünçəyə iynəsini, sapını, külək hərdən taqqıldadır pəncərəni, qapını, körpə çəkir təzə güllü yorğanını üzünə, gözlərini yumur, amma yuxu getmir gözünə. Ay nənə, Can nənə, bu kimdir elə pəncərəni bərk vurur? heç kim deyil, yatay bala, yeldir, qarı sovurur. Bir gizilti duyur uşaq vücudunda bu ara, həsrət qonan gözlərini zilləyərək divara. Çarpayının baş ucunda öz əli ilə astığı, şəklə baxır, fikrə gedir, qucaqlayır yastığı. Bəs ay nənə, atam indi haradadır görəsən? Bu iyi başıma xeyir, bala, yatmamısan həvəsən. Axı, nənə, heç demirsən atam açan gələcək. İndi onu səncərdə, bəs düşütmürmü qar, külək? Ömrüm günü, körpə quzum, qurban olum adına. Niyə köks ötürürsən o düşəndə yadına? Deyir oğlum darıxmasın, inşallah görüşərik bu bahar. Bağçalarda çiçək açar, gülüşənar, yasəmən. Qaranquşla bir zamanda qaydaram kəndəmə. Heç darıxma, dərdin alım. Atan gələr, o zaman sənə çoxu nağıl deyər, əskərlikdən, davadan. Yat indi, gecə keçir. Onda, nənə, ay nənə, qoy kəsməyik ağ toxumunu, qalsın atam gələnə. Yaxşı bala, qoy bağlarda çiçək açsın, nar, ərik. Sağlıq olsun, ağ toxumunu atam üçün kəsərik. Mən eyvana xalı sallam, anam evi bəzəyər, el qaydası süfrə açar, qohum qonşular gələr. Sən atanı qucaqlayar, üz gözündən öpərsən. Qoca baban saz kökləyib, nağıl deyər sübhəcən. Körpə güldü, həsrət dolu gözlərindən uçdu qəm. Öpdü onun xəyalını, indi özgə bir aləm. Qaranquşlar uçub gəldi, açdı çiçək, güldü yaz. Qucaqladı atasını, sonra kimsən çaldı saz. Körpə özü hiss etmədən onu yuxu apardı, çöldə isə bütün gecə külək tufan qopardı.